Hara gedirsən bu vaxtda? Vervişi də yığmısan, dağa çıxacaqsan? Dağa çıxmıram. Gedirəm JEK-ə işığın pulunu ödəməyə. JEK də bura uzaqdadır. Ola bilsin gec gəldim, atam gildə qaldım. Ona görə paltar götürürəm. Nə JEK? Bu vaxtda JEK olar. Al bunu. Gir bir banka. Elə oturduğun yerdə də ödə getsin. Heç yerə getməyə ehtiyac yoxdur. Biri var deyirdilər, inanmırdım. Həqiqətən var imiş. Necə deyərlər? Biri, yeni bir bank bələdçiniz. Abituriyentlərin nəzərinə, ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Dünyanın dörd bir yanından tələbələrə təhsil almaq imkanı yaradan Türkiyənin Anadolu Dövlət Universitetinin məsafəli təhsil sistemindən yararlanaraq iqtisadiyyat, menecment, turizm, logistika, beynəlxalq münasibətlər və 30-dan çox fərqli ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Hətta siz işinizdən ayrılmadan birinci, ikinci və ya paralel formada ali təhsil almaq şansından yararlana bilərsiniz. Anadolu Universiteti bugün 1 milyondan çox tələbə sayına görə dünyanın 3 ən böyük universitetindən biridir. Onlayn qeydiyyat üçün web saytımız www.anadolu.edu.az. Ətraflı məlumat üçün ekranda görünən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Hər vaxtınız xeyirli uğurlu olsun, hörmətli tamaşaçılar. Ekran qarşısına xoş gəldiniz. Təhsilə dair verilişini izləyirsiniz və hər birinizə uğurlu bir gün arzu edirik və bilirəm ki, bugün bir çox ailələr üçün həqiqətən gün çox uğurlu başladı. Çünki dünən axşamdan etibarən birinci və dördüncü ixtisas qrupları üzrə nəticələr elan olundu, açıqlandı və bugün də artıq saytlarda da yerləşdirildi, televiziya vasitəsilə də elan oldu və öz növbəmizdə biz də buradan bütün abituriyentləri təbrik edirik. Bilirəm ki, yüksək nəticə əldə edən, yüksək nəticə toplayan abituriyentlərimizin sayı çoxdur. Xüsusən də 1-ci, 4-cü ixtisas qrupları üzrə hardasa 17 nəfər 400 bal toplamağa müvəffəq olub. Hər birinizi təbrik edirəm, xüsusən ailələri, valideynləri və müəllimləri. Həqiqətən əziyyətiniz, əməyiniz çox böyük olubdur abituriyentlərin üzərində. Amma bilirəm ki, nəticə toplamayan və belə deyə də hətta universitetə qəbul olmayanlar da var aranızda. Məyus olmayın. Çünki buna da çıxış yolu var, bunun da həlli yolu var. Hər şeyə çarə var. Yetər ki, proqramımızı izləyin və proqramımızdan siz nə edə bilərsiniz? Bax, bu haqda məlumat əldə edə biləcəksiniz. Və beləliklə, bugün biz Anadolu Universitetinə imtihansız attestatla qəbul şərtləri haqqında danışacaq. Düşünərsiniz ki, Anadolu Universiteti böyük, prestijli, dünyada çox böyük nüfuzu olan bir universitetdir. Nədən? Çünki belə bir şey olmamışdı, yəni ki, imtihansız olsun. Sadəcə bu ilə özəl olaraq, çünki bilirsiniz ki, pandemiya dövrü oldu, hətta yaşırıq o dönəmə heç bitməyib də. Ona görə bu fürsəti Anadolu Universiteti sizə verir. Və şərtlər nələrdir? Yəni, qəbul olmaq üçün hansı sənədlər lazımdır? Yenə deyirəm, diqqətiniz bizdə olsun, artıq qonağımızı təqdim edim. Qonağımız isə Anadolu Universitetinin Azərbaycan üzrə təmsilçisi, distant təhsil üzrə ekspert Araz Hətəmzadədir. Araz bəy, sizi salamlayıram. Xoş gəlmişsiniz. Xoş gördük, təşəkkür edirəm. Biraz uzun oldu çıxışım, amma mən istədim ki, bizim tamaşaçılarımız məlumat əldə etsinlər və proqramımızı izləsinlər ki, siz onlara bilirəm ki, çox buradan faydalı, lazımı olan məlumatları çatdıracaqsınız. Və yeri gəlmişkən, qəbul ola bilməyənlər var, qəbul olanlar da var, amma onlar da təbii ki, kənarda qalmayacaqlar, təhsillərini ala biləcəklər və necə? Təbii ki. İlk öncə mən də hər zaman olduğu kimi sizləri və bizi canlı efir vasitəsilə izləyən çox dəyərli tamaşaçılarımızı, abituriyentlərimizi və onların dəyərli valideynlərini salamlamaq istəyirəm. Və mən də öz növbəmdə bu dünən açıqlanan nəticələrə görə yüksək bal toplayan və maksimum bal toplayan bütün abituriyentlərimizi və onların dəyərli valideynlərini səmimi qəlbdən təbrik edirəm və təbii ki, müəllimlərə də təşəkkür edirik biz. Amma siz qeyd etdiyiniz kimi, təbii ki, ürəyi açan nəticə toplayan abituriyentlərimiz də oldu. Amma hər il olduğu kimi, təbii haldır ki, nəticələri gözlədiyi qədər olmayan abituriyentlər də olur və
Bu zaman müəyyən sıxıntılar olur ailədə, xüsusən də abituriyentlər valideynlərin, qohumların yanında bir utanç hissi keçirirlər. Amma mən düşünürəm ki, bu belə olmalı deyil. Çünki nəticəsi zəif olmaq bu demək deyil ki, abituriyentin savadı, biliyi azdır. Çünki həqiqətən də imtihanda biz hamımız o yolu keçmişik. İstər istəməz nə qədər savadlı olsaq da həyəcan olur, stres olur, imtihan həyəcanı olur. Çünki imtihandan öncəki sınaqlarda bir yüksək bal toplayan bir abituriyent imtihan həyəcanında gedib çox aşağı bir bal toplaya bilir və bəzən də kodlaşdırma ilə bağlı səhvlər olur. Çünki elə bugün səhər saatlarında bizim proqramlarımıza da daxil olan zənglərdə bu kimi artıq bir neçə müraciətlər olub ki, kodlaşdırmanı düzgün eləmirlər. Və bu mənada mən də istəyirəm həmən abituriyentlərə, onların yaxınlarına, valideynlərinə buradan səslənim ekran vasitəsilə ki, üzülməyə ehtiyac yoxdur. Çünki təhsil almaq heç zaman gec deyil və bu il siz qeyd etdiyiniz kimi Anadolu Universiteti pandemiya şəraitini nəzərə alaraq, biz artıq bunu öncəki proqramlarda da vurğulamışdıq və xüsusən də bu cür abituriyentlərimizi düşünərək imtihanı birbaşa qəbulu imtihansız həyata keçirir. Sadəcə olaraq atestat tələb olunur. 11 illik atestatı olan və ya texnikum diplomu olan istənilən bir şəxs bu ilki məzunlar və ya ötən illərin məzunları yaxınlaşıb çox rahat formada qeydiyyatdan keçə bilərlər. Və qeydiyyat nə zamana kimi davam edəcək? Qeydiyyat normalda əslində bizim qeydiyyatımız bitmişdi 2 gün öncə. Amma həqiqətən də Anadolu Universitetinə xüsusən ölkəmizdən, Azərbaycandan birbaşa valideynlərimizin çoxlu müraciətləri olmuşdu şəxsən rektorluğa və bu müraciətlərin çoxluğunu nəzərə alaraq universitetimiz qeydiyyatı 10 gün uzadıb hal-hazırda. Yəni 10 gün içində qeydiyyatdan gəlib keçmək mümkündür. Amma bu son 10 gün qaldı ki, sizin şansınız var, sizə bu şansı Anadolu Universiteti verir ki, normalda qeydiyyat bitmiş sayılırdı, amma həm pandemiya şəraitini nəzərə alaraq, həm də təbii ki, universitet, yəni ölkəmizdə universitet qazana bilməyənlər üçün gözəl bir şans yarandı. Həqiqətən deyirlər, hər şeydə bir xeyir var. Ola bilər, burada olmasın, Türkiyədə olsun, heç fərq etməz, qardaş ölkədir, təhsil sistemi də çox yüksək səviyyədədir. Ona görə təhsil almaq istəyənlər hansı ölkədə təhsil almaqlarından heç bir fərqi yoxdur. Əsas odur ki, mükəmməl təhsili başa vursunlar, kadr olaraq ölkəmizə faydalı olsunlar. Çünki bunu Cemal bəy var, deməli, Türk-Azərbaycan İş Adamları Birliyinin idarə heyətinin sədridir. O hər zaman qeyd edir ki, insan kapitalı çox önəmlidir. Bu haqda da sürətimiz olacaq təbii ki. Mənə maraqlıdır ki, Araz bəy, siz deyirsiniz ki, gəlib qeydiyyatdan keçə bilərlər. Bunlar hansı formaya keçəcək? Distant yoxsa əyani, hər ikisinə mi yoxsa? Aydındır. Qeydiyyat prosesi hal-hazırda tam imtihansız formada, yalnız distant formada aparılır. Amma əyani üçün də bizim təbii ki, universitetin rəsmi tərəfdaşı olaraq qeydiyyatı biz aparırıq Azərbaycanda. Lakin əyani bilirsiniz ki, bu il pandemiyaya görə zaten dərslər tam olaraq nə ölkəmizdə, nə də qardaş ölkə Türkiyədə tam əyani hələ ki birbaşa olmayacaq. Əyani təhsildə zaten ilkin etapda, ilkin mərhələdə distant formada aparılacaq və daha sonra mövcud vəziyyətlə əlaqədar, əgər yolxan sayı az olarsa və bu vəziyyət stabilləşərsə, daha sonra artıq əyani şəkildə tələbələr dərslərə gedib gələcək. Davam edə bilərlər. Əslində, bu çox yaxşı bir şəraitdir və fürsətdir. Niyə? Siz əgər desəniz ki, biz yox əyani almaq istəyirik təhsilimizi, bu bir müddət olacaq, ola bilər ki, bir neçə ay, yenə də siz burada təhsilinizi davam etdirəcəksiniz, amma bu bütöv bu pandemiya bitdikdən sonra yenə də yollanacaqsınız Türkiyə, Eskişəhərə və orada dərslərinizə ənənəvi qaydada gedə biləcəksiniz. Çünki bilirəm ki, o gənclik çağında hər kəs belə ənənəvi dərslərə gedib gəlmək istəyir, amma təhsillər olsun ki, şərait elə gətirib ki, indi hal-hazırda hələ ki mümkün deyil, amma bu hələ ki. Davam edirik. Amma siz burada nümayəndəlik olaraq distant təhsil formasını bizim abituriyentlərə təqdim edirsiniz. Biraz bu haqda məlumat verək. Təbii ki, mən ilk öncə qeyd etmək istəyirəm ki, buradan valideynlərə biz səsləndik. Bizim valideynlər inşallah yaxınlaşıb, xüsusən də təbii ki, abituriyentlərlə bərabər bizim qeydiyyat mərkəzimizi görəcəklər. Çünki biz hər dəfə deyirik, insanlar soruşurlar, ümumiyyətlə, bizim mərkəzimiz haradadır. Fürsətdən istifadə edib mən ünvanımızı qeyd edeyim bir daha. Bakı şəhərində yerləşir, Azadlıq metrosunun tam yaxınlığındadır. Biz yeri də elə bir yer seçmişik ki, strateji baxımından, xüsusən abituriyentlərlə
abituriyentlerimiz çok rahat formada ve talebelerimiz gelip gidebilsinler. Doğrudur bugün metrolar bağlı olsa da, ama yine de metro yakınlığına avtobuslar, ekspres hattlar, avtobuslar işleyilir. Ve metro da tabii ki açılacaktı. O da her şey müvəqqəti narahatçılıqdır, belə deyək. Distant təhsil, Araz bəy, dünya praktikasında artık uzun illərdir tətbiq olunur ve Azerbaycan'da da ilklerden birisisiniz ki, distant təhsili siz Azerbaycan'a getirmiştiniz. Ama distant təhsil növü indi pandemiya şəraitiyle bağlı online distant təhsil Azerbaycan'a da belə deyə, gəldi, yerleşti. Hatta baxmayaraq ənənəvi dərslərə icazə verilsə də, yenə də online sistem öz yerini qorudu. Distant təhsilin üstünlüklərindən istəyirəm danışasınız. Kimler için xüsusilə əlverişlidir? Bir tanışlıq kimi də, yəni distant təhsildən tanışlıq kimi? Təbiidir. Distant təhsilin üstünlüklərindən danışmaq, ümumiyyətlə mən deyim, bu tam danışsaq proqramımıza məncə vaxtı kifayət etməz. Amma əsas üstünlüklərindən biri odur ki, distant təhsil sərbəst təhsil alma formasıdır. Yəni əyani təhsildən fərqli olaraq, yəni əyani təhsildə tələbə dərsə getmək məcburiyyəti var gündəlik olaraq. Distantda isə bu tələbəyə belə seçim tələbəyə qalır. Tələbə istəsə gündəlik dərsə də gedə bilər və ya tələbənin yaşı ola bilər, işi, ailəsi buna imkan vermirsə, zamanı azdırsa tələbə universitetə getmədən də çox rahat formada, sərbəst formada dərslərini oxuya bilər. Günün hansı istənilən saatında, məsəl üçün səhər yuxudan oyana bilməyənlər var ki, gec saatlarda bəlkə oyanırlar və ya səhər deyək ki, yaxşı qavramaya bilən var. Onlar gün orta, akşam ne vaxt istəsələr öz evlərində, divanda belə oturaraq dərslərini ala bilərlər. Həqiqətən çox rahat. Hətta mən sizə bir şey deyim ki, bu azad ruhlu insanlar üçün daha da əlverişlidir ki, bilirsiniz, elə insanlar var ki, rejim şəraitini sevmirlər məsəl üçün. Onlar sərbəst şəkildə. Çox gözəl. Bu haqda danışdıq, vaxt qalarsa yenə danışarıq. Amma ixtisas seçimi də çox önəmlidir. Hansı ixtisasları siz təklif edirsiniz və ya imkan var? İxtisas seçimi ən belə deyək, həssas bir məqamlardan biridir. Ümumiyyətlə, bunu siz də öncəki proqramlarda qeyd etmişsiniz. Biz də azərbaycanlı olaraq bu etapları keçmişik. Tələbə olarkən. Təbii ki, valideynlər hər zaman övladlarının yaxşılığını istəyirlər. Heç vaxt mən, heç bir pis valideyn yoxdur ümumiyyətlə. Yoxdur. Təbii ki, və övladlarının yaxşılığını istəyirlər. Amma bəzən bilmədən valideynlər də ixtisas seçimində övladlarına yanlış istiqamət verə bilirlər. Çünki bugün biz həqiqətən də istənilən sahədə inkişafı görürük cəmiyyətimizdə. Təhsil sahəsində də görürük. Və cəmiyyətin digər sahələrində bu inkişaf olduqca yeni ixtisaslar yaranır. Yeni sahələr, yeni iş yerləri açılır. Və təbii ki, bizim valideynlərimiz bəzən onlar bu sahədə olmadıqlarına görə bu yenilikləri izləyə bilmirlər. Lakin biz işimizlə əlaqədar olaraq hər zaman bu yenilikləri izləyirik və yeni ixtisaslar dünyada yarandıqca Anadolu Universiteti də həmən ixtisasları öz bölümləri arasına yerləşdirir. Və bugünkü gün əvvəlki illərdə populyar olan ixtisaslar çox da populyar deyil. Bəli. Artıq tələblər dəyişilib. Biz qeyd edirik, informasiya texnologiyaları dövründə yaşayırıq, internet dövründə yaşayırıq. Yəni bu internet deyəndə sadəcə kompüter qarşısında əyləşmək deyil. İnformasiya texnologiyalarının bütün sahələrdə bugün hər bir şey informasiya üzərindən, texnologiyalar üzərindəndir. Hətta bizim bugünkü gün canlı yayın vasitəsi ilə çıxış eləyiriksə, bu da internet üzərindən bizi dünyada insanlar izləyə bilirlər. Yəni düşünün ki, indi yəni universiteti belə internet üzərindən oxuya bilirsən. Sən tələbə olmaq istəyirsən, tələbə adını qazanmaq üçün də internet üzərindən bunu edirsən, dərslərini də oradan ala bilirsən və bu o deməkdir ki, bu sistem indi hal-hazırda liderlərdən biridir, öndə gedən və dünyanı idarə edənlərdən biridir, belə deyərdim. Bəli, Anadolu Universitetində bu mənada informasiya texnologiyalarının idarə olunması bölümünü yaradı bir neçə ildir. Çox tələb var və biz də tövsiyə edirik. Xanımlar da, bəylər də bu ixtisası seçə bilərlər. Amma təbii ki, biz tövsiyələr eləyəcəyik. Məcburiyyət yoxdur. Yenə də insanlar özləri araşdırsınlar. Abituriyentlər də, valideynlərlə də biz dəvət eləyəndə biz heç vaxt konkret olaraq ixtisası demirik. Sadəcə olaraq bilik səviyyəsinin ilkin etapda abituriyentini yoxlayırıq. Riyazi bilikləri, dəqiq elmləri zəif bilən abituriyent iqtisadiyyat sahəsini seçsə də təbii ki, biz onu bu yanlış seçimlə yayındırmağa çalışırıq. Çünki iqtisadiyyat sahəsi elə bir sahədir ki, burada dəqiq elmlər üstünlüyü təşkil edir, riyaziyyat üstünlüyü təşkil edir. Biz pulsuz konsultasiya edirik abituriyentlərimizi, valideynlərimizi və bütün ixtisas seçimlərimizi təklif edirik. Və bu mənada mən bizim web saytımızı da bir daha xatırlatmaq istəyirəm. Bizim web saytımızda valideynlərimizin, abituriyentlərimizin rahat şəkildə bütün məlumatları, ixtisaslarımızı əldə edə bilmələri üçün biz web saytımızı hər zaman proqramlarda deyirik. Hal-hazırda da mən ekranda görürəm.
www.anadolu.edu.az web saytımıza daxil olub. Həm bizim proqramlar haqqında ətraflı məlumatları ala bilərlər. Gördüyünüz kimi ixtisaslar bölümü var. Ana səhifədən ixtisaslar bölümünə keçib bütün ixtisaslarımız haqqında ətraflı məlumat əldə edə bilərlər və ən önəmli məqam budur ki, hər kəsi maraqlandıran budur ki, deyək ki, informasiya texnologiyalarının idarə olunması və ya beynəlxalq münasibətlər bölümündə oxuduq. Biz gələcəkdə hansı sahədə işləyə biləcəyik bu bölümü bitirib, hansı yerlərdə işləyə biləcəyik? Bütün bu sualları nəzərə alaraq, biz bunların hamısının animasiya şəklində video roliklərini hazırlamışıq. Bəli, bu çox gözəl bir video çarxdı. Mən düşünürəm ki, nəinki bizim əlimizdə olan, sizin bizə təqdim etdiyiniz beynəlxalq münasibətlərlə, beynəlxalq əlaqələrlə bağlıdır. Bunu kimi digər ixtisaslar üçün də siz bu video çarxları etsəniz, sizi də işiniz yüngülləşir. Həm də insanlara daha çox faydalı olar. Çünki bilirsiniz ki, praktiki izah olmanda insanlar daha yaxşı hər şeyi qavrırlar. Və mən çox xahiş edirəm ki, həmin o video çarx ekrana gəlsin. Əgər beynəlxalq əlaqələr seçmək istəyənlər varsa o ixtisası, diqqətlə izləyin və sizə orada aydın şəkildə bu ixtisas mahiyyəti nədən ibarətdir, bu izah olunur. Murad qızına plastik oyuncaq aldı. Səncə o oyuncağı hardan almışdı? Türkiyədən, Çindən, Amerikadan, Ərəbistandan, yoxsa Hindistandan? Deyəsən, bu suala bir F-bənd əlavə etmək lazımdır. Çünki əslində Murad oyuncağı bu ölkələrin hamısından alıb. Oyuncağın hazırlanması üçün plastikin xam maddəsi benzin Ərəbistandan, oyuncağın dizaynı Amerikadan, istehsalı Çindən, paltarları Hindistandan, satışı isə Türkiyənindir. Burada tam olaraq beynəlxalq münasibətlər fikri ortaya çıxır. O zaman beynəlxalq münasibətlər əsl 21-ci əsrin sənətidir deyə bilərik. Açıq öyrətim sistemində beynəlxalq münasibətlər bakalavr proqramı isə bizə 21-ci əsrdəki gələcək sənətə yiyələnməyimizə kömək edir. Beynəlxalq münasibətlər bakalavr proqramı beynəlxalq münasibətlərdə siyasi iqtisadiyyat, globallaşma, mədəniyyətlərarası münasibət, mədəniyyət tarixi, siyasət elmi, siyasi beynəlxalq münasibətlər dərsləri ilə ölkəmizi və dünyanı başa düşmək üçün bizə fürsətlər verir. Beynəlxalq münasibətlər proqramı ilə beynəlxalq bir karyera hədəfləmək artıq daha rahatdır. Karyera həyatımıza istiqamət verən, gücləndirən, əlbəttə ki, Anadolu Universiteti açıq öyrətim sistemidir. Beynəlxalq münasibətlər sahəsində mütəxəssis olmaq üçün isə 8 semestr 240 kredilik dərsləri müvəffəqiyyətlə tamamlamağınız yetərlidir. Bəs bu bölümü bitirərək hansı sahələrdə iş tapa bilərik? İstər dövlət sahələrində, İstərsə də özəl sahələrdə çalışmaq üçün Beynəlxalq Münasibətlər Fakültəsinin diplomu yetərlidir. Gələcəyini qurmaq sənin əlindədir. Sənin gələcəyin, sənin universitetin. Düşünürəm ki, bu cür video çarxları növbəti efirlərimizdə də sizə biz təqdim edəcəyik. Çünki artıq Araz bəy də qeyd edir ki, digər ixtisaslarla bağlı da video çarxları var. Növbəti verilişlərimizi mütləq izləyin, qaçırmayın. Və siz bu cür, məsəl üçün, bugün beynəlxalq əlaqələrdirsə, gələn dəfələrdə başqa-başqa ixtisaslarla bağlı sizə təqdimatlar olunacaq. Və Araz bəy, ilk sualımı belə verim ki, tamaşaçılardan gəldi ki, müəllimlər kimlərdir, türk müəllimlərdir, yoxsa Azərbaycandan da necədir bax bu proses? Təbii ki, universitet, mən qeyd edeyim ki, Türkiyənin dövlət universitetidir. Universitet ümumiyyətlə Azərbaycanda yerləşmir coğrafi baxımından. Türkiyədə, Eskişəhərdə yerləşir, siz qeyd etdiniz. Və təbii ki, bütün tədris prosesi hamısı Türkiyədən aparılır. Müəllimlər də türk müəllimlərdir. Doğrudur, Türkiyədə, Eskişəhərdə Azərbaycanlı müəllimlərimiz də var, işləyirlər. Xüsusən də dəqiq elmlər sahəsində. Çünki həqiqətən də Azərbaycanımızda, xüsusən bu sahədə, matematik sahəsində çox gözəl müəllimlərimiz var. Amma yenə də onlar Türkiyədən dərs deyirlər. Dərslər hamısı onlayn şəkildə aparılır. Bir də, Araz bəy, çox özür istəyirəm, dərslərə saytınız vasitəsilə qoşulmaq olur, yoxsa sizə ofisinizə yaxınlaşmaq lazımdır, orada qoşulursunuz? Hər ikisi mümkündür təbii ki. Tələbələrə biz tələbə bileti ilə bərabər xüsusi şifrə təqdim edirik. Bu, yalnız tələbəyə təqdim olunur. Tələbə həmən şifrə vasitəsilə həm dərslərinə qoşula bilir, evdən və ya bizim mərkəzimizdən, həm də imtihanların nəticələrini görə bilir. Yəni, orada tələbələr sadəcə mobil tədbiq vasitəsilə, Anadolu mobil proqram vasitəsilə bütün işlərini rahat şəkildə idarə edə bilir. Bu, sizin üçün çətin bir proses gəlməsin. Xüsusən də müasir gənclik, müasir bizim abituriyentlərimiz, internetlə dostlar, bilirəm ki, hər şey qaydasında olacaqdır. Və
Araz bəy, bax biz elan etdik ki, Anadolu Universitetinə imtahansız attestatla qəbul. Hardasa, çünki bilirsiniz də bizdə məsəl üçün imtahanlar verilir, biraz ballar yüksəkdir belə. Ona görə nə bilim, bəlkə də bir şübhə yaranır ki, niyə attestatla, niyə belə deyə də imtahansız. Buna biraz aydınlıq gətirək və bilirəm ki, həm Türkiyə dövlətinin, Azərbaycandakı Türkiyə səfirliyinin, Türk iş adamları, Azərbaycan iş adamları birliyinin sizin universitetə çox böyük dəstəyi var. Yəni bu qədər qurumların sizə dəstəyi varsa, bu o deməkdir ki, sizin universitet həqiqətən nüfuzlu bir universitetdir. Təbii ki, Vəfa xanım, ümumiyyətlə bu imtahanla bağlı siz də qeyd etdiniz, şübhələrin olmağı təbiidir. Yəni bu tək Anadolu Universitetindən yox, istənilən bir universitetlə bağlı, yəni insanlar araşdırmalıdırlar. Və təbii ki, Anadolu Universiteti imtahansız qəbul həyata keçirmir. Bu sadəcə olaraq bu il üçün bir istisnadır. Bu da pandemiya şəraiti ilə əlaqədar olaraq valideynlər universitet bu durumu nəzərə alaraq qardaş ölkə olan Azərbaycanda qəbul imtahanını ləğv edib. Amma normalda bizim 10 ildir ki, qəbul prosesimiz imtahanla və ciddi şəkildə bir imtahanla aparılır. Bu il bu istisnadır, biz bunu bildik və Türkiyə dövləti həqiqətən də bu projeni dəstəkləyir. Yəni burada məqsəd sadəcə olaraq Azərbaycandakı vətəndaşlarımızın Anadolu Universitetində təhsil alması deyil. Biz bugün də mən düşünürəm o video çarxı izləsək, Cəmal bəy də çox gözəl vurğuluyor ki, insan kapitalı, siz də qeyd etdiniz, çox önəmlidir. Yəni azərbaycanlı gənclərimiz Anadolu Universitetində istəyir ki, qardaş ölkə olan Azərbaycanda bizim gənclərimiz çox yüksək bir səviyyədə təhsilə yiyələnsinlər və bu təhsil sayəsində beynəlxalq diploma sahib olaraq gedib nəinki Azərbaycanımızda, bizim ölkəmizi ölkə hüdudlarının kənarlarında da çox yüksək səviyyədə belə deyək, bütün sahələrdə yüksək zirvələrə qaldırsınlar. Və bizim elə bu söylədiklərinizlə bağlı sujetimiz var. Onu izləyək, söhbətimizi davam etdirərik. Anadolu Üniversitesi Türkiye'nin bir devlet üniversitesidir ve Türkiye Cumhuriyeti Bakü Büyükelçiliği de her şeyle Anadolu Üniversitesi'nin arkasındadır. Her zaman onun problemlerini çözmek için, her zaman onun sıkıntılarıyla kaygılanmak için biz de elimizden gelen çabayı harcamaktayız. Değerli arkadaşlar, Anadolu Üniversitesi'nin Azerbaycan programlarına iş adamları olarak verdiğiniz destek, dahildeki rekabeti arttırmak ve insan kaynaklarını dahilden bulabilmek içindir. Yoksa siz devamlı hariçten insan kaynağı getirerek rekabet edemezsiniz ve şirketlerinizi geliştiremezsiniz. Dahili insanları yetiştireceksiniz, uluslararası malumatlara ulaşacaksınız, uluslararası bilgilerle donatacaksınız ve rekabetçi olacaksınız. Ümumiyyətlə, Azərbaycanda insan resursları məsələsində Cənab Prezidentimizin büyük tapşırığı var. İnsan resurslarına yatırım yapılmalı ve insan kapitali oluşturulmalıdır. Buna göre Anadolu Üniversitesi'nin bu programlarına biz iş adamları asosiasiyası olarak, ATİB olarak, Azərbaycan-Türkiyə İş Adamları Birliği olarak könüllü destek veririk. Bu könüllü destekteki məqsadımız odur ki, iş yerlerimize ve bize lazım olan kadrların ciddi üniversitelerde hazırlanıp bizim iş yerlerimizde işe kabul olmasına alakadardır. Bu da en tabii haldir ki en güzel üniversitede okuyan insanlar ve birliklerini artırabilen insanlarla birlikte çalışmak o şirketin uğurlarını arttırar. Düşünürəm ki, çox dəyərli sözlər, çox dəyərli fikirlər səsləndi ekrandan. Bu sözlərə, bu fikirlərə hər bir kəs düşünürəm ki, qulaq asmalıdır və əməl etməlidir. Araz bəy, Cəmal bəy də deyir ki, yəni məzun olduqdan sonra işlə təmin olma, yəni önəmlisi odur ki, yaxşı bir işlə təmin olunsunlar. Anadolu Universitetini bitirənlər üçün siz bəlkə nəsə təklif edirsiniz və yaxud sizin məzunlarınız arasında harda çalışanlar var ki, biz burada deyə şübhələr aradan qaldırılsın. Mən son olaraq bunu qeyd eləmək istəyirəm. Əvvəlki proqramlarda da deyirəm, buradan insanlarımıza səslənilən valideynlərə bizim sözümüzdən kifayət olmasınlar, qani olmasınlar. Bugün internet var, axtarış saytlarında Anadolu Universitetinin haqqında məlumat ala bilərlər. Kimlərin şübhəsi varsa Türkiyə səfirliyinin, Azərbaycandakı səfirliyi ilə əlaqə saxlaya bilərlər. Yəni bu bir dövlət universitetidir, bəzən insanlar bunu bilmir. Və bir dövlət universitetində bitirən məzunlar təbii ki, işlə təmin oluna bilirlər. Bir çox universitetlər bunu etməsə də biz sağ olsun Türkiyə səfirliyi, sağ olsun ATİB, onların vasitəçiliyi ilə biz öz məzunlarımızı, hətta tələbələrimizi işlə təmin eləyirik. Hətta bizim qeydiyyat şöbəmizdə bizim tələbələr var, könüllü çalışanlar və işləyənlər var. Valideynlər yaxınlaşanda kimlərin hansısa bir sualları varsa bizdən yox, birbaşa tələbələrdən və məzunlardan bütün suallarına ətraflı şəkildə məlumat ala bilərlər. Bəli. Bəli, və hörmətli tamaşaçılar, bir daha qeyd edirəm
ki, Anadolu Universiteti yalnız bu ilə özəl olaraq imtihansız attestatla qəbul şərtlərini açıqladı ki, hər kəs təhsil ala bilsin, təhsildən geri qalmasın və bir də əslində normalda artıq qeydiyyat, qəbul bitmişdi, amma yenə də bir şans verilir ki, hardasa sentyabr ayının 15-nə qədər siz qeydiyyatdan keçəsiniz və Anadolu Universitetinin siz də tələbəsi olasınız. Təşəkkür edirəm Araz bəy gəldiyiniz üçün. Çox sağ olun. Hörmətli tamaşaçılar, bir daha xatırlatmaq istəyirəm ki, studiyamızın qonağı Anadolu Universitetinin Azərbaycan üzrə təmsilçisi, distant təhsil üzrə ekspert Araz Hətəmzadə idi. Araz bəylə sağollaşırıq, sizinlə sağollaşmırıq. Növbəti hissəmizdə görüşəcəyik. Abituriyentlərin nəzərinə, ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Dünyanın dörd bir yanından tələbələrə təhsil almaq imkanı yaradan Türkiyənin Anadolu Dövlət Universitetinin məsafəli təhsil sistemindən yararlanaraq iqtisadiyyat, menecment, turizm, logistika, beynəlxalq münasibətlər və 30-dan çox fərqli ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Hətta siz işinizdən ayrılmadan birinci, ikinci və ya paralel formada ali təhsil almaq şansından yararlana bilərsiniz. Anadolu Universiteti bugün 1 milyondan çox tələbə sayına görə dünyanın 3 ən böyük universitetindən biridir. Onlayn qeydiyyat üçün web saytımız www.anadolu.edu.az. Ətraflı məlumat üçün ekranda görünən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Salam, mən Yasemin Məmmədli. 2018-2019-cu tədris ilində UNKAL kurslarında hazırlıq keçmişəm. Nəticədə 2019-cu il 9-cu sinif buraxılış imtihanında Respublika birincisi oldum. Hal-hazırda burada abituriyent sahəsi üzrə hazırlaşıram. Əgər siz də yüksək nəticə əldə etmək istəyirsinizsə, UNKAL kursuna müraciət edin. Bəli, hörmətli tamaşaçılarımız, video çarxda izlədiyiniz bu qız Yasemin Məmmədli Respublika birincisidir və buraxılış imtihanları üzrə Respublika birincisidir. Və artıq uzun müddətdir ki, siz onu video çarxlarda izləyirsiniz, məhz bizim verilişdə. Qərar aldıq ki, onu elə studiyamıza dəvət edək. Görək, Yasemin xanım bizə nələri söyləyəcək? UNKAL kurslarında bu tədris keçdiyi müddətcə onu qane edən məqamlar nələr idi? Amma ən önəmlisi, Yasemin kimi gözəl bir nəticə əldə etmək üçün, Respublika birincisi olmaq üçün nələr etmək lazımdır? Bizim bu qəhrəmanın dilindən canlı-canlı eşidəcəksiniz. Və mən qeyd edim ki, artıq studiyamızın qonaqlarını təqdim edirəm. Nurlan Abdullayev UNKAL kurslarının baş direktoru studiyamızdadır və təbii ki, Yasemin Məmmədli, Respublika birincisi buraxılış imtihanları üzrə. Mən səni bir daha təbrik edirəm. Yasemin, xoş gəlmişsən. Mənə də çox maraqlıdır səni studiyamızda görmək və tamaşaçılarımız üçün daha da maraqlıdır. Çünki sənin yaşıdların, indi bilirəm ki, onlar da hazırlığa gedirlər və ya hazırlaşmağa hazırlaşırlar. Və onlar da səni kimi nəticə göstərmək istəyirlər və bunu necə etməlidirlər? Təbii ki, sən deyəcəksən, amma irəliləyən dəqiqələrimizdə diqqətiniz bizdə olsun, bizdən ayrılmayın. Amma ilk söhbətimiz təbii ki, hər zaman olduğu kimi Nurlan bəylə olacaq. Nurlan bəy, bu şəraitdə belə deyək, düzdür, qərar verildi ki, dərslərimiz ənənəvi qaydada davam etsin, xüsusən də tədris mərkəzlərində. Siz hansı formada davam edəcəksiniz? Əvvəla bütün tamaşaçılarımızı salamlayıram mən də. Bəli, əslində, keçən efirlərdə də bildirdiyi operativ qərargah artıq yeni bir qərar açıqladı. Bütün təhsil mərkəzlərində 10 nəfərə qədər olmaqla təlim-tədris prosesi başlayır. UNKAL kurslarda artıq dərslərinə start verdi. 7 sentyabrdan etibarən bütün şöbələrimizdə abituriyent hazırlığı və buraxılış imtihanı hazırlığı, digər bütün xidmət sahələrimiz hamısı işə başlayırlar. Əvvəlcə bir qısa bir məlumat vermək istəyirəm. Bütün efirlərdə bildiririk, UNKAL kursları 8 illik təcrübəyə malik bir təhsil mərkəzidir və 5 şöbəsi ilə hal-hazırda fəaliyyət göstərir. Nərimanovda, Xalqlar Dostluğunda və İnşaatçılar metrosunun yaxınlığında şöbələrimiz yerləşir. Eyni zamanda Sumqayıt şəhərində 4-cü şöbəmiz və Abşeron rayonu Mehdiabad qəsəbəsində də 5-ci şöbəmiz yerləşir. Hal-hazırda onu bildirmək istəyirəm ki, bütün şöbələrimizdə abituriyent hazırlığı üzrə endirim kampaniyamız davam edir.
Normalde avqustun sonu bitmişdi, amma biz keçən efirdə də bildirdik ki, biz bunun vaxtını uzatdıq. Sentyabrın 15-inə qədər şöbələrimizə yaxınlaşıb qeydiyyatdan keçən hər kəs 20% güzəşt və 100 manatlıq hədiyyə kartı kuponu qazanmış olacaqlar. Onu da bildirim ki, bayaq siz də vurguladınız. Bugün artıq biz istəyirik ki, biz yox, nəticələrimiz danışsın. İnşallah indi verilişin irəli dəqiqələrində də Yasəmən də kurs haqqında ətraflı məlumat verəcək. Bəli, hörmətli tamaşaçılarımız, siz də tələsin. Sentyabrın 15-inə qədər əgər unikal kurslarında qeydiyyatdan keçsəniz, siz də bax bu endirimlərdən yararlana biləcəksiniz. İrəliyən dəqiqələrimizdə mən bir daha xatırladacağım sizə hansı endirimlər var, kimlərə şamil olunur və hansı hədiyyələr var. Bu haqda da təbii ki danışacaq. Və bu gözəl göyçək qız Yasəmən xanım həm gözəldir, həm ağıllıdır, həm də respublika birincisidir. Və bizə maraqlıdır ki, Yasəmən, bax, səni kimi nəticə əldə etmək istəyənlərə nələri söyləmək istəyirsən? Məsəl üçün, sən necə çalışdın, dərslərini necə oxudun, yəni nə mənada gündə neçə saat oxurdun, unikal kurslarında həftədə neçə dəfə hazırlığa gedirdin? Yəni, bu haqda bizə bir məlumat ver. Mənim özüm üçün də maraqlıdır, çünki sən baxmayaraq ki, yaşın azdır, amma bu yaşda bu cür nəticə əldə etmişsən. Artıq sənin, bax, televiziya vasitəsilə biz qeyd edirik ki, Yasəmən Məmmədli respublika birincisi bilmək olmaz ki, gələcəkdə səni hansı tribunalardan elan edəcəklər. Təbii ki, hər kəs bu uğuru qazanmaq istəyir. Buyurun, uğurun formu səndədir. Salam, mən Yasəmən Məmmədli, Sumqayıt Şərim 4 nömrəli tam orta məktəbin şagirdiyəm və artıq 3-cü ilimdə ki, unikalda təhsil alıram. Məncə, ilk öncə şagirdlərin uğur əldə etməsində erkən yaşlarda onların təhsilə və elmə qarşı həvəsinin oyadılması böyükdür. Hansı ki, bu həvəs məndə laf əvvəllərdən var idi. Və hər il daima valideynlərimin, məktəbdəki müəllimlərimin və indi də kursdakı müəllimlərin sayəsində daim artmışdır. Və uğur əldə etməyin əsas yollarından biri dərslərimizi planlı şəkildə hazırlamaqdır və daimi məşğul olmaqdır. Daim keçdiyimiz dərsləri təkrar etmək onların əsas formalarından biridir. Və bunun əlavə bəd əsərlər, elm əsərlər oxumaq, dünya ilə maraqlanmaq, yaxşı verilişlərə baxmaq da məsləhət uyğundur. Çox gözəl, hətta televiziya efirlərinə də yaxşı, maraqlı, marifləndirici verilişlərə baxmaq belə sənin biliyinə mütləq bilik qatıb. Bax, necə ki, bizim təhsilə dair verilişi də biz də çalışırıq ki, informasiya ötürək, məlumatlar ötürək. Sənin neçə yaşın var hal-hazırda? 16 olacaq. 16 yaşı olacaq. Ümumiyyətlə, bax, sən qeyd etdin ki, ilk sənin qeyd etdiyin belə deyə də punkt deyək, oldu ki, dərsə marağın olması. Bunu səndə müəllimlərin mi oyatdı? Yoxsa sən ümumiyyətlə elə doğuldun, deyək ki, 6-7 yaşlarında artıq özünü dərk eləyən vaxtlarda hiss elədin ki, sən çox oxumaq istəyirsən. Necə oldu bu? Mənə çox maraqlıdır. Yəni, daima kitaba, qələmə, dəftərə marağım olmuşdu. Daim yazmaq, oxumaq mənim üçün həvəs olmuşdur. Deməli ki, ən başdan bu səndə olmuşdur əslində. Nurlan bəy, bu əslində genetikada burada bir rol oynuyor da. Düzdür, mən təbii ki, müəllimlərimizin rolu danılmazdır. Yəni, mən bilirəm ki, siz necə can qoyursunuz. Amma mən hiss edirəm ki, bu biraz doğuşdan da, yəni insanın genetikasında da bir şey. Mən bunu sizə niyə sual verirəm? Siz, məsəl üçün, bu abituriyentləri və ya şagirdləri qəbul edərkən, bu potensialı onlarda yəqin ki, hiss edirsiniz də? Təbii ki, bilirsiniz necədir? Bu elə bir məsələdir ki, kurs da güclü ola bilər, müəllim də yaxşı ola bilər, amma ən əsas məsələ burada iş əsas şagirdin üzərindədir, abituriyentin üzərindədir. İstək olmalıdır, hədəf olmalıdır, plan olmalıdır. Bunların hamısı eyni dərəcədə olduğu zaman mütləq ki, keyfiyyətli bir yerdə də təhsil aldığınız zaman mütləq ki, nəticə olacaq. Yasəmən bizim elə bir şagirdlərimizdən biridir. Bizə ilk 8-ci sinifdən dərslərə başladığı müddətcədə biz onda o potensialı gördük. Gördük ki, bu şagird daha yaxşısını etmə qabiliyyətindədir. Və bu baxımdan da biz öz planımızı bunun üzərində qurduq. Yəni, Yasəmən artıq 9-cu sinifdə hazırlaşdığı zaman biz yalnız ona həftə, 2 həftənin 3 günə saldığımız dərslərlə yetinmirdik. Həftənin digər günlərində də xüsusi bir proqramdan müəllimlə xüsusi bir formada dərəcə qrupu kimi Yasəmənlə məşğul olurdu. Bu, təbii ki, Yasəmənə aid deyil. Bütün yüksək potensiallı uşaqlara biz xüsusi yanaşırıq. Yəni, belə bir metodikanız var, belə bir tendensiyanız hətta deyərdim ki, yüksək potensiallı uşaqlara siz xüsusi başqa bir metodika tətbiq edirsiniz. Məsələn, Yasəmən hal-hazırda 11-ci sinifə keçib, 9-cu sinifdə artıq Respublika birincisi adını qazananda biz bildik ki, bu şagird rahat bir formada daha yüksək nəticələr qazana bilər. Hal-hazırda bizim Yasəmənlə hədəfimiz inşallah gələcək ildə qəbul imtihanında 700 bal toplamaqdır. Bunun üçün nə edirik biz? Biz birinci, yüksək potensiallı uşaqları çalışırıq ki, xüsusi bir proqram quraq və qrupdan ayıraq. Yəni, 2 nəfər, 3 nəfərlik qruplar, güclü uşaqları birləşdiririk, onlardan bir dərəcə qrupu yaradırıq. Bu dərəcə qrupunda məqsəd odur ki, bizim ənənəvi proqramdan
daha sürətli şəkildə proqramı bitirmək. Məsələn, belə deyək, normal 11-ci siniflərdə biz proqramı mart ayında bitiririksə, artıq dərəcə qrupunda biz proqramı artıq yanvar ayında, dekabr ayında tam formada bitirmiş oluruq. Ondan sonra artıq xüsusi bir test metodları istifadə olunur. Bütün qəbullar, sınaqlar, bütün test materialları güclü oxuyan tələbələrə hər formada işlədilir. Hədəf də odur ki, inşallah növbəti dərs ilində, növbəti imtahanda, qəbul imtahanda 700 balı toplamaq. İnşallah biz də bunu arzu edirik. Həm Yasəmən üçün, həm digər bizim yaxşı oxuyan və bunun arzusunda olan şagirdlərimiz üçün. Yasəmən, artıq Nurlan müəllim də təsdiqlədi ki, sənin yüksək potensialın var imiş. Həqiqətən bu, yəni bunu danmaq olmaz. Amma yenə də, yəni təbii ki, sən artıq illərdir ki, unikal kurslarında hazırlıqdasan. Bu kursun sənə qatdığı nə oldu və ya sənin ən çox orada xoşladığın məqam nə oldu? Bu haqda danışaq. İlk öncə, məncə çox səmimi və peşəkar müəllim kollektivi var idi. Ora bizə bir ev kimi yəni, xatırladırdı. Daim müəllimlərimizlə səmimi söhbətdə olurduq, dərslərimiz haqqında qəşəyi söhbət edirdik. Və başa düşmədiyimiz suallar olduqda yenidən müəllimlərimiz izah edirdi. Hətta çətinlik çətdiyimiz mövzularda müəllimlər əlavə dərslər salırdı və bu problemləri əmin olurduq ki, aradan qaldırdıq. Aha. Daha sonra həmçinin dərsdən kənar fəaliyyətlərimiz də olurdu. Məsələn, kino izləyirdi və yaxud da karaoke-ya gedirdi. Yəni, yığıncaqlar təşkil edirdi və bu da bizim dərs yorğunluqlarımızı aradan qaldırmaqda çox kömək edirdi. Sən hansı istiqamət üzrə yəni hazırlaşsan, neçənci qrupa gedəcəksən? Bəli, birinci qrup istəyirəm, neft kimya mühəndisi. Çox maraqlıdır Nurlan müəllim. Bizim xanımlarımız, qızlarımız çox cəsarətlidirlər. Məsəl üçün, belə bir fakültələr, belə bir ixtisaslar seçirlər ki, mühəndislik. Bəli, çox rastlaşıram belə xanımlarla və bu, böyük bir cəsarətdir. Bəzən düşünürük ki, xanımlarımız zəifdir, bəlkə də bəzi sahələri bacarmazlar. Amma heç də belə deyil, xanımlarımız çox güclüdürlər. Yəni, indi bu Yasəmənin seçdiyi bu ixtisas, çünki sizdə ixtisas seçimi ilə bağlı da yönləndirmələr olur. Düzgünmü seçimdir Yasəmən üçün? Ümumiyyətlə, ixtisas seçimindən qabaq biz hər zaman qərarsız olan şagirdlərdə mütləq ki, yönləndirmələr edirik. Ki, burada da nəyə diqqət olunur? Gözəl, indi Yasəmən bilişi savadlı bir qızdır. Yaxşı oxuyur. İstənilən qrupda Yasəmən nəticə əldə edə bilər. İstənilən qrupda. Burada artıq nə ön plana çıxır? Yasəmən gələcəkdə nə olmaq istəyir və potensial nə üzrədir? Və təbii ki, burada da yönləndirmə olub. Yasəmən özü də birinci qrupu seçərkən fikirləşib seçib və burada əsas məqsəd odur ki, gələcəkdə istədiyi işdə işləyib daha yaxşı uğur qazanmaq. Əslində, bizim bu hal-hazırda getdiyimiz bir keçiddir, bir yoldur. Biz bunun fərqindəyik ki, əsas burada ixtisas seçimi nəyə görə önəmlidir? Çünki bizim gələcək həyatımızı ixtisas seçimi müəyyən edəcək, ixtisas müəyyən edəcək. Yəni, güclü oxuya bilərik, yüksək bal yığa bilərik, amma düzgün ixtisas seçimi edə bilmədiksə, biz o ixtisası bitirdikdən sonra bir iş sahibi ola bilməyəcək və yaxud da ki, sevmədiyimiz üçün həmin işdə işləmək istəməyəcək. Yasəmən təbii ki, öz ixtisasını bilərək seçib və ilk gündən də hədəfi tək bir ixtisas, tək bir fakültədə o üzrə hazırlaşır. Və uğurlar sənə, Yasəmən, son ilindi, son 11-ci sinifdəsən və artıq neçə illərdir ki, unikal kursları ilə birgə hazırlaşsan. Sən seçimini etmisən, artıq illər öncə belə deyərdim. Yeni tədris ilində hazırlaşmaq istəyən abituriyentlər üçün nələri tövsiyə edə bilərsən? Yəni, seçim edərkən, kurs seçərkən, hazırlığa gedərkən nələrə diqqət etsinlər? Yəni, məsələn, seçim edərkən həmişə bir öncəki addımlarda fikirləşsinlər. Məsələn, mən seçimi edərkən xaricə yönünü istəyirəm, təhsilimi xaricədə vurmaq istəyirəm. Bunun üçün də elə yer seçmişəm, yəni hədəfimi o üzrə qoymuşam. Hədəflərini qabaqcadan müəyyən etsinlər və daim yüksək hədəflər nəzər tutsunlar. Ki, nəticə əldə etsinlər. Lap yaxşı, irəliyən dəqiqələrimizdə yenə də sənə suallarım olacaq. Biz sən Nurlan bəyinə davam edək ki, bax hal-hazırdakı abituriyentlərə nələri təklif edirsiniz ki, məhz sizi seçsinlər? Ümumiyyətlə, əvvəlcə onu bildirmək istəyirəm ki, unikal kursların qapısı yalnız yüksək bal toplayan uşaqlar üçün deyil, bütün uşaqlar üçün açıqdır. Yəni, bizim təbii ki, yüksək ballı uşaqlarımız da vardır. Eyni zaman, təbii ki, zəif uşaqlar da bizə müraciət edirlər ki, universitetə qəbul olsunlar. Yəni, bizim qapımız hər kəs üçün açıqdır. Abituriyent hazırlığı üzrə onu deyə bilərəm ki, biz nə təşrif edirik? Bizdə oxuyan şagirdlərə həftənin 3 günü dərs tədris olunur və həftə ərzində 15-20 saat d
dərs keçirilir. Və təbii ki, bu karantin qaydalarını nəzərə alaraq sinifdə 10 nəfərdən yuxarı şagird sayısı etmirik ki, artıq müəllimlər də bütün şagirdlərə rahat formada çata bilsinlər. Ümumiyyətlə, unikal kursların üstünlüyü olaraq onu saya bilərəm ki, abituriyent hazırlığında həm müəllimlərimizi seçərkən diqqətli oluruq. Yəni çalışırıq ki, müəllimlərimiz peşəkar, təcrübəli, öz ixtisasını sevən və ixtisasını sevdirən müəllimlər olsunlar. Bu çox önəmlidir. Yəni məsələn, Yasəmənin unikal kurslarında davam etmək istəməsinin ən əsas səbəbi müəllimlərinə bağlılığıdır. Çünki müəllimlərini sevir, müəllimlərin metodunu sevir, müəllimlərin ona verdiyi biliyi daha rahat qavradığı üçün hal-hazırda 11-ci sinifə gəlib və yenə də unikal kurslarında davam etmək istəyir. Yəni, birinci ən əsas faktor müəllim heyətidir. İkinci məsələ proqramımızın Dövlət İmtahan Mərkəzi proqramı əsasında olması, aylıq sınaq imtahanlarımızın yenə Dövlət İmtahan Mərkəzinin sınaq qəbul imtahanları səviyyəsində keçirilməsidir ki, burada açıq suallar olsun, mətn suallar olsun, hər biri tətbiq olunur. Yəni, bütün valideynlər, bütün şagirdlər ürək rahatlığı ilə unikal kurslarını seçə bilərlər. Çünki bizim nəticəmiz göz qabağındadır. Bəli, unikal kurslarının nəticəsi Yasəmən Məmmədlidir. Respublika birincisi bir daha xatırladıram. Və mən nəzərinizə çatdırım ki, sentyabr ayının 15-inə qədər unikal kurslardan siz müraciət etsəniz, qeydiyyatdan keçsəniz, bir sıra endirimlər əldə edəcəksiniz və 8-ci sinif 120 AZN, üstəgəl 100 AZN-lik hədiyə kartı, 9-cu sinif 136 AZN, üstəgəl 100 AZN-lik hədiyə kartı, 10-cu sinif 152 AZN, üstəgəl 100 AZN-lik hədiyə kartı, 11-ci sinif 176 AZN, üstəgəl 100 AZN-lik hədiyə kartı, məzunlar isə 150 AZN təşkil edəcək. Buraxılış imtahanına hazırlıq 110 AZN, təkmilləşmə kursu 3 fənd 80 AZN, ibtidai sinif hazırlığı 80 AZN və məktəbə qədər hazırlıq 85 AZN təşkil edəcək. Qeyd edim ki, bunlar endirimli qiymətlərdir və yalnız sentyabr ayının 15-inə kimi davam edəcək. Qaçan sətrimizə də nəzər yetirsəniz, orada da məlumat yazılıb və hansı nömrəyə müraciət etmək lazımdır, o da qeyd olunub. Ümumiyyətlə, nömrələr görürsünüz, biri-birini dəyişir, müxtəlif şöbələrinə unikal kurslarının müraciət edə bilərsiniz. Sadəcə, təlaşımız ondadır ki, siz də bu endirimlərdən yararlana biləsiniz. Çünki indi endirim olunacaq və bildiyim qədər il boyu bu endirimli qiymətlə davam edəcəklər. Bəli, yəni deyəlim 20% güzəşlə şagird bizim kursa qəbul oldusa, bu bir ilin sonuna qədər, bir tədris ilinin sonuna qədər keçərlidir. Təbii ki, o 100 manatlıq hədiyyə kartı bu barədə məlumat vermək istəyirəm. Bu nə işə yarayacaq? Bəzən bizdə şagirdlər bizdə qrup dərslərində oxuya-oxuya hər hansı bir xidmətimizdən istifadə etmək istəyirlər. Bunun qarşılığında təbii ki, ödəniş ödəyirlər digər xidmətə görə. Amma bu 100 manatlıq hədiyyə kartını qazanan bütün şagirdlər unikal kursların bütün xidmətlərindən 100 manat çərçivəsində istifadə edə biləcəklər. Həm özləri, həm ailə üzvləri rahat bir formada istifadə edə bilərlər. Və bayaqları diqqətimi bir şey çəkdi. Deməli, Yasəmən qeyd etdi ki, dərslər çox ciddi şəkildə keçirilir unikal kurslarında, amma bundan əlavə uşaqların asudə vaxtlarının da düzgün təşkil olunması, həm də siz tərəfindən təşkil olunması, bu böyük bir avantajdır. Mən düşünürəm ki, mən sizə sual versəm ki, valideyn sizdən niyə razıdır? Yəni, hansı məqamlara görə razı qalmalıdır? Düşünürəm ki, uşaqların təhlükəsizliyi təmin olunur, dərsə davamiyyəti, belə nizam, intizam və dərslərdə necə iştirak etməsi, necə qavraması haqqında məlumat verirsiniz. Artıq ötən verilişlərimizdən hamısı yadımdadır. Və üstə gəl uşaqların asudə vaxtının bucu təşkil olunması. Bu, həqiqətən, mən deyərdim ki, səhərdən sizə uşaqları təhvil verirlər. Bir də bilməm, yəqin ki, axşam saatlarında götürürlər və bu çox gözəl bir şeydir. Çünki uşaqları dərs tamam, çox önəmlidir, amma bu qədər də yükləmək, nə qədər çox dərsi sevən bir uşaq olsa da, haradasa belə deyə də bir çox yorğunluq olacaqdır və haradasa bu orqanizm belə stop deyəcəkdir, dayan deyəcəkdir. Ona görə bu asudə vaxt o qədər önəmlidir. Bu nəinki uşaqlar üçün, biz böyük insanlar üçün önəmlidir. Mən bir anlıq düşündüm ki, bizdə də belə bir şeylər təşkil olunsa, müdiriyyətin nəzərinə çox-çox gözəl olacaqdır. Təbii ki, zaman-zaman bizdə də belə bir şeylər olur. Və biz davam edirik. Sizin kurslarınızda həm də MİQ və sertifikasiya imtihanları təşkil olunur. Qeyd edirlər ki, pandemiyadır. Biz gözləyərik. Pandemiyadan sonra bilirəm ki, yenədən hər şey təşkil olunacaqdır və davam edək. Bəli, bayaq da vurguladığınız kimi, məsələ yalnız dərs deyil. Yəni, bir şagird dərs oxub bir yerə qədər mütləq ki, fikri dağıtmaq üçün, fikri daha da toplamaq üçün əlavə fəaliyyətlərə mütləq ki, ehtiyac vardır. Və biz bunun fərqindəyik. Bunlar uşaqdırlar. Yəni, siz də vurguladınız, bizim özümüzə belə şeylər lazım olursa, uşaqlara daha çox lazımdır. Biz bunun fərqindəyik. O baxımdan çalışırıq ki, şagirdlərə dərslə yanaşır, dərsdən kənar əlavə mütləq fəaliyyətlər keçirək. Gəzintilər olsun,
tədbirlər olsun, məsələn, oğlan uşaqlarının futbol turnirləri olsun, universitet gəzintiləri olsun həvəslərini yaratmaq üçün bu tip şeyləri mütləq ki edirik. Gəldik digər suala, bəli, unikal kursların müxtəlif xidmət sahələri üzrə fəaliyyət göstərir. Məktəbə qədər hazırlığımız var 4-5-6 yaş uşaqları üçün, 1-8 siniflər üçün təkmilləşdirmə kurslarımız, 9-11 siniflər üçün buraxılış imtahanına hazırlıq və abituriyent hazırlıqlarımız vardı. Eyni bunlarla yanaşı bizdə MİQ və sertifikasiya hazırlığımız da vardı. MİQ və sertifikasiya hazırlığı artıq bu ildən etibarən 2 fən üzrə tədris olunur. Məntiq artıq çıxarılıb. Yalnız kurikulum və ixtisas üzrə tədris olunur. Bu ildə kifayət qədər bizdə təhsil alan müəllim adını qazanmaq istəyən kifayət qədər tələbəmiz 50 baldan yuxarı nəticə göstəriblər və demək olar ki, bir çoxu da artıq ixtisas seçimində rahat bir formada məktəbləri seçib ora qəbul olacaqlar. MİQ və sertifikasiya hazırlığında ibtidai sinif hazırlığı üzrə kurikulum və ibtidai sinif birlikdə 140 manat təşkil edir. Digər ixtisaslar üzrə kurikulum və ixtisas birlikdə 120 manat təşkil edir. Yaxınlaşıb şöbələrimizə qeydiyyatdan keçə bilərlər. Bir də bir məqamı da mən qeyd edim. Düzdə o kitablarımız yoxdur məktəbə qədər hazırlıq üçün. Çox gözəl kitablardır ki, sentyabr ayının 5-inə qədər siz unikal kurslarından uşaqlarınızı qeydiyyatdan keçirsəniz məktəbə qədər hazırlıq üçün. Deməli, kitablar sizə hədiyə olunacaq. Həqiqətən çox gözəl kitablardır və bu kampaniyanı bir də siz də xatırladın. Demək, məktəbə qədər hazırlıq 4-5-6 yaş uşaqlar üçün nəzərdə tutulub və sentyabrın 5-inə qədər unikal kursların istənilən şöbəsindən gəlib yaxınlaşıb qeydiyyatdan keçən Azərbaycan bölməsi şagirdlərinə endirimlə yanaşı dərsliklər hədiyə olunacaq. Bu dərsliklər riyaziyyat və məntiq üzrədir, savad təlimi var və ətraf aləmlə tanışlıq vardır. Təbii ki, bu dərsliklər də ilin sonuna qədər istifadə olunan dərsliklərdir. Bəli, biz deməli artıq ənənəvi dərslərdən çox danışmağa başladıq. Yenə şükürlər olsun ki, ənənəvi dərslər bərpa olundu. Bu çox sevindirici məqamdır. Amma onlayn dərslər də artıq deyək ki, abituriyentlərin həyatına gəldi. Bizim ümumiyyətlə insanların həyatına gəldi. Çünki hər ailədə bir abituriyent, bir şagird mütləq var. Xüsusən də bölgələrdən hazırlaşmaq istəyənlər üçün çox əlverişli bir metoddur. Bu onlayn hazırlıq davam edəcəkmi sizdə? Ümumiyyətlə, biz əvvəlki verilişdə də bildirmişik ki, biz ənənəvi təhsili bərpa etsək də ki, bərpa etdik artıq, bizim onlayn hazırlıq mərkəzimiz işinə davam edəcək. Məsələn, mən acilə bir misal vermək istəyirəm. Bizim Yasəmən Məmmədli də mart ayında dərslər dayandıqdan sonra onun bütün dərsləri artıq onlayn formada avqusta qədər davam edib. Yəni, biz planımızda budur ki, təbii ki, rayonlardan da istəyən, qoşulmaq istəyən, dərsə qoşulmaq istəyən tələbələr olur. Bütün xidmət sahələrimiz üzrə, məktəbə qədərdən tutmuş, abituriyent hazırlığına qədər, bütün xidmət sahələri üzrə onlayn hazırlıq mərkəzimiz işinə davam edəcək. Təbii ki, burada qiymətlər ənənəvi modeldən daha da aşağıdır. Abituriyent hazırlığında 5 fən 100 manat təşkil edir, MİQ və sertifikasiyada 2 fən 100 manat, buraxılış imtahanı hazırlıqda 3 fən 70 manat, digər bütün xidmət sahələri üzrə isə 50 manat təşkil edir qiymətlərimiz. Bəli, onlayn xidmətlərdən də istifadə etmək istəyirsinizsə, onlayn kursları davam etmək istəyirsinizsə, heç bir məhdudiyyət yoxdur. Nömrələrə müraciət edirsiniz və hətta endirimlərindən də istifadə edirsiniz. Və maraqlıdır, Yasəmən, unikal kursları ilə tanışlığın necə oldu? Yəni, kim yönləndirdi? Elanda mı eşitdin? Televiziya vasitəsilə gördün? Yoxsa tanışın mı sənə məsləhət gördü ki, bəs mən də bura gedirəm, çox yaxşıdır, müəllimlərdən razı qaldı? Necə oldu? 8-ci sinifdə tanış olmuşdum unikal kursları ilə. Mən o vaxtlar daim sınaqlara daxil olurdum və bir qohumumuz tövsiyə etdi ki, belə bir sınaq var idi qəbul imtahanı üçün. Mən də getdim, yoxladım, 300-dən yuxarı bal yığdım, desən 400 bal üzrə bir blok imtahanı idi və beləliklə qəbul oldum və o vaxtında çox məmnunam. Bəli, və o vaxtdan da davam edirsən. Əslində, görürsünüz də, yəni, əgər siz yaxşı bir kurssunuzsa, mütləq sizin hər hansısa bir abituriyentiniz səs soraq salacaq ki, yəni, bəs belə bir kurs var. Yəni, biz düzdür, buradan sizi təqdim edirik, tanışlıq edirik tamaşaçılarla sizi. Amma yenə də bu cür insanların praktiki olaraq təcrübədən daha da yaxşı olur. Reklam işin bir tərəfidir. Ümumiyyətlə, abituriyent hazırlığı, ümumiyyətlə, bütün hazırlıqlar elə bir şeydir ki, əgər nəticə olmasa, keyfiyyət olmasa, onsuz da ki, bu artış olmayacaq. Mümkün olan bir şey deyil. Yəni, adicə məsələm, Yasəmən bu il, keçən il daha da olsa, Respublika birincisi olubsa, inşallah daha yüksək ballıq bu məsələ qəbul olduysa, bu deməkdir ki, Yasəmən artıq hər tərəfə unikal kurslarını tövsiyə edəcək. Yəni, bu baxımdan da nəticə bizim üçün çox önəmlidir. Biz reklam, hər şey bir qıraq, amma nəticə önəmlidir. Nəticə yaxşı olsa, onsuz da tələbələr mütləq ki, unikal kurslarını seçəcəklər.
Bəli. Və bayaqları Yasemin qeyd etdi ki, məsəl üçün yaxşı oxumaq üçün, yaxşı savadlı bilikli olmaq üçün bir də bədii ədəbiyyata çox üstünlük vermək lazımdır. Diqqətimi ona çəkdi ki, diqqətim. Yasemin'in çox gözəl nit qabiliyyəti var. Məsəl üçün bunu da yoxluyursunuzmu siz? Yəni buna da üstünlük verirsinizmi? Çünki bu çox önəmlidir. Aha. Ümumiyyətlə nit qabiliyyəti bizim təhsil sisteminin məncə ən əsas inkişaf etdirilməli şeylərdən biri şagirdlərin özlərini ifadə etmə bacarığını formalaşdırmaqdır. Yəni bu çox önəmlidir. Yəni baxırıq görürük ki, yüksək səviyyəli uşaqlar olur, yaxşı ballarla yaxşı universitetə qəbul olurlar, amma adaptasiya ola bilmirlər. Danışıqları yaxşı formada deyil, özlərini təqdim etmə bacarıqları yoxdur. Bu baxımdan biz çalışırıq ki, bu sosial fəaliyyətlər keçirməkdə əsas məqsəd də odur ki, uşaqlar açılışsınlar və rahat hərəkət edə bilib danışa bilsinlər. Çox təşəkkür edirəm gəldiyiniz üçün. Yasemin, sənə bir daha uğurlar və bir daha təbriklər. Hörmətli tamaşaçılar, qeyd edim ki, studiyamızın qonaqları Unikal kurslarının baş direktoru Nurlan Abdullayev və buraxılış imtahanları üzrə Respublika birincisi Yasemin Məmmədliydi. Qısa aradan sonra proqramımız davam edəcək. Salam, mən Yasemin Məmmədli. 2018-2019-cu tədris ilində Unikal kurslarında hazırlıq keçmişəm. Nəticədə 2019-cu il 9-cu sinif buraxılış imtahanında Respublika birincisi oldum. Hal-hazırda burada abituriyent sahəsi üzrə hazırlaşıram. Əgər siz də yüksək nəticə əldə etmək istəyirsinizsə, Unikal kursuna müraciət edin. Türkiyədə təhsil almaq istəyənlərin nəzərinə. Marmara Akademi sizlərə Türkiyədə dövlət universitetlərinə attestatla qəbul imkanını təklif edir. Bundan başqa, mərkəzimizdə Türkiyədə bakalavr təhsili YÖS imtahanlarına hazırlıq üçün qeydiyyat başladı. Uğurlu nəticə üçün doğru olanını seçin. Əlaqə nömrələri 012-595-2080, 070-280-17-81. Təhsil, təhsil, yenə də təhsil. Bəli, uğurlu gələcək, işıqlı gələcəyin açarı məhz təhsildən keçir. Və bu zamanı boşa buraxmayın, boşa keçirməyin. Vaxtında düzdür, təhsil almaq heç vaxt gec deyil. İstənilən yaşda təhsil ala bilərsiniz, amma hər şeyin öz vaxtı var. Yəni, belə deyə də, gənc yaşlarında təhsil almaq lazımdır ki, artıq müəyyən yaşa gəldikdən sonra istədiyiniz hədəfə çata biləsiniz və nəinki özünüz, həmçinin ailəniz və eləcə də ölkəmiz də sizin sayənizdə, təbii ki, sizin biliklərinizin sayəsində yaxşı yerlərdə olsun. Bunu bir motivasiya olaraq, ruhlandırıcı bir çıxış olaraq qəbul edin. Çünki artıq imtahanlar da verildi. Bir daha buradan abituriyentlərimizi təbrik edirik. Nəticə göstərənlər, belə deyə də, bu uğurlarınızın davamı gəlsin və istədiyiniz bütün arzulara çatasınız. Amma əgər qəbul olmamışsınızsa, yenə də ruhdan düşməyin, hələ hər şey itirilməmişdir. Çünki bugün biz sizə xaricdə təhsillə bağlı məlumatlar veririk. Bilirsiniz ki, digər hissəmizdə də biz təhsillə bağlı, yəni xaricdə təhsillə bağlı məlumat verdik. İndi də elə bu saatımızda da sizə xaricdə təhsil imkanı yaradan şirkət haqqında məlumat verəcəyik və görək bu şirkət bizə nə təklif edir. Ondan əlavə biz onlayn tədris, YÖS, ALES, SAT və təbii ki xaricdə təhsil haqqında danışacaq. Studiyamızın qonaqları Marmara Akademinin direktoru Nəbi Hüseynov və YÖS, ALES, SAT dərsləri üzrə mütəxəssis Səxavət Məmmədov studiyamızdadırlar. Mən sizi salamlayıram. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Səxavət bəy, bilirsiniz ki, imtahanlar verildi. Bütün ixtisas qrupları üzrə artıq nəticələr var. Yaxşı, çox yaxşı nəticələr də var. Pandemiya şəraitini nəzərə alsaq, həqiqətən 600-dən yuxarı bal yığanların sayı da çoxdur. Amma yəni danılmaz bir faktdır ki, bu həmişə belə olub ki, qəbul olmayanlar da var. Bu, yəni normal, hətta bu da normal sayılır ki, ola bilər. Həyəcan ola bilər, nəsə ola bilər ki, yaxşı nəticə göstərməsinlər. Və bu təqdirdə düzdür. Biri var ki, bir mənalı şəkildə məqsəd yönlü bəzi abituriyentlər xaricdə təhsil almaq istəyirlər. Hətta elə abituriyentlər var ki, burada imtahana girmirlər ki, bir mənalı mən xaricdə təhsil alacağam. Bilirəm ki, bu abituriyentlər də sizə müraciət edir. Amma
deyək ki, burada şansı gətirmədi, sizə müraciət etdilər. Məsəl üçün, hal-hazırda sizə müraciət edə bilərlərmi? Təbii ki, müraciət edə bilərlər. Qeydiyyatınız nə vaxta kimidir? Qeydiyyatımız başlayıb və davam edir. Bu qeydiyyatımız, belə deyim, siz yəqin ki, əgər burada hansısa bir tələbə şansını itirən abituriyentlərdən nəzərdə tutursunuzsa, qeydiyyatımız başlayıb və bu asılıdır universitetlərə görə. Çünki biz əsasən atestata Türkiyə tələbə göndəririk. Türkiyənin 60-a yaxın dövlət universiteti var ki, bunların artıca 36-sına yaxını biz əməkdaşlıq edirik. O universitetlərin, yəni bəziləri artıq qeydiyyatını qutarıb, bəzilərin qeydiyyatı davam edir. Yəni bu, yaxşı olardı ki, o tip tələbələr və yaxud da tələbə olmaq istəyən abituriyentlər bizə yaxınlaşsınlar valideynlərlə bərabər. Vaxt itirmədən, yəni ən azından, çünki deyirsiniz ki, artıq qeydiyyatı bitmiş universitetlərdə var. Siz çalışın ki, elə bu günlərdə əgər nəticələriniz qənaət bəxş deyilsə, müraciət edin, sizə mütləq köməklik edəcəklər. Və mən bunu öncədən niyə sizdən soruşdum ki, vaxt itirməsinlər, elə dərhal məlumatı verək. Sizin ümumiyyətlə şirkətiniz haqda mən istəyərdim bir məlumat verəsiniz ki, tamaşaçılar bilsinlər. Biz Marmara Akademi olaraq Türkiyədə, İstanbulda fəaliyyətimiz var və Azərbaycanda, Bakıda fəaliyyətimiz var. Şirvan şəhərində distribütör deyək, bizim işlərimizi aparan kurs nümayəndəmiz var. Bu şəkildə İstanbuldakı ofisimiz nə işə baxır? Bizim İstanbuldakı ofisimiz əsasən Azərbaycandan Türkiyə göndərdiyimiz tələbələri qeydiyyatdan keçirtmək, türklər oturum izni deyirlər, yəni qeydiyyatdan keçmək, tibbi siğortadır və s. Bütün bunların hamısında köməklik göstərirlər, qarşılamadır, yataqxana ilə təminində köməklikdir. Bunların hamısında bizim Türkiyədə İstanbuldakı ofisimiz köməklik göstərir. Daha sonra biz göndərdiyimiz tələbələri ümumiyyətlə, belə deyim sizə, əlaqəni heç vaxt kəsmirik. Türkiyədə hər hansı bir problem olduğunda ailə şəkilində olmağa çalışırıq. Həmişə ünsiyyətdə, yəni 4-cü kursun tələbəsini olsa belə artıq, hansı ki bizim vasitəmizlə gedib və yaxud da bizim kursda hazırlaşıb, imtihan verib, universitetə qəbul olub gedib. Mütəmadi olaraq biz əlaqələrimizi saxlayırıq. Nə cür hər hansı bir köməklik lazımsa edirsiniz. Onlara köməklik edirik. Öyrənilərin dəqiqələrimizdə daha ətraflı danışacaq ki, hansı universitetlərə qəbul, necə həyata keçirilir. Çünki bilirsiniz ki, bəzi universitetlər var ki, müəyyən şərtlərlə qəbul edirlər, bir tək atistatla deyil. Bunu da Nəbi müəllimizə təbii ki, məlumat verəcək ki, bu hansı universitetlərdir. Amma bir də, hürmətli tamaşaçılarımız, bilirsiniz ki, YÖS, ALES, SAT deyilən proqramlar var ki, bunlar da xaricdə təhsil almaq istəyənlər üçün vacibdir. Və niyə vacibdir? Bu haqda Səxafət müəllim danışacaqdır. Buyurun, söz sizlədir. YÖS sadəcə Türkiyə Universitetləri üçün qəbul proqramıdır. Biz artıq üzümüzə gələn həftədən onun canlı dərslərimizə başlayırıq. Dərslərimiz həftədə 3 gün olmaqla 3 gün əsas dərs, hər gün 3 dərs saatı və ya 80 dəqiqə dərs saatı olmaqla nəzərdə tutulur. Dərslərimizə aiddir cəbir, həndəsə və riyazi məntiq. Digər iki gündə əlavə və ya etüd dərsləri dediyimiz, yəni müəllimlərin nəzarəti altında daha mövzunu daha yaxşı qavramaq üçün əlavə etüd dərslərimiz olacaq. Yəni, ümumən həftədə 5 gün dərslərimiz olacaq cəbir, həndəsə və riyazi məntiq olmaqla. Bu işin YÖS tərəfidir. YÖS nə üçün lazımdır? YÖS sadəcə Türkiyədəki dövlət universitetlərində təhsil almaq üçün lazımdır bizə. Türkiyənin demək olar ən aparıcı universitetlərinin fərdi şəkildə keçdiyi qəbul imtihanıdır. Hər bir universitetin fərdi şəkildə keçdiyi qəbul imtihanıdır. Təxminən hamısında 80 sual, 40 riyaziyyat, 40 məntiq olmaqla toplam 100 bal üzərindən hesablanan bir imtihandır. Əgər yaxşı istədiyimiz ixtisası qazanmaq istəyiriksə, bizə minimal 2 il, daha rahat şəraitdə 3 il bəs edir ki, biz oradan lazımı balı yığıb istədiyimiz ixtisası qazanaq.
Demek hem universitet seçimine hem de üstte gel ixtisas seçimine de bu YÖS imtihanlarının birbaşa təsiri var. Xaricde təhsil almaq istəyənlər, xüsusən dövlət universiteti kazanmaq istəyirsinizsə və yaxşı ixtisasa yələnmək istəyirsinizsə, bu deməkdir ki, Səxavət müəllim qeyd edir ki, YÖS imtihanlarını verməlisiniz mütləq və uğurlu nəticə qazanmalısınız oradan. Digər bu proqramlar? Digər SAT proqrama gəldikdə, SAT proqramı daha çox Avropa və Türkiyənin çox az universitetlərinə əhatə eləyir. Bu da fənn olaraq riyaziyyat, biz masterik, yəni ingilis dili riyaziyyat və akademik ingilis dili. Yəni iki mərhələdən ibarət, 800-800 bal, toplam 1600 bal üzərindən hesablanmış bir imtihandır. Yenə orada da istədiyimiz ixtisası qazanmaqdan ötürü heç olmasa mümkün 1600-dən 1380 bizə lazımdır ki, istədiyimiz ixtisası, universitetin ixtisasını qazanaq. Aydındır. Demək ki, bu proqramlar xaricdə təhsil alanlar üçün çox önəmlidir. Bəli. Siz Marmara Akademi olaraq kursunuzda belə deyə də ənənəvi şəkildə dediniz ki, hazırsız keçirtməyə bu dərsləri. Çünki bilirsiniz ki, artıq qərar verildi ki, ənənəvi xüsusən də tədris mərkəzlərində 10 nəfərə qədər abituriyentlərlə çalışa bilərsiniz. Müraciət etmək istəyənlər YÖS, ALES, SAT proqramlarına nömrələri görürsünüz. Marmara Akademiyaya zəng edib qeydiyyatdan keçə bilərsiniz. Kurslara qeydiyyat nə zamana kimi davam edir? Kurslara qeydiyyatımız əslində biraz bu elədir ki, limitsizdir. Çünki yeni müraciətlər olduğu təqdə yeni qruplar açılıb, yenə sıfırdan davam edə bilər. Amma yaxşı olar ki, artıq biz birinci gündən dərslərə başlayacağımıza görə, yəni daha çox da bunlara xitab edirik, 11-ci sınıfa gəlib tip, memarlıq, mühəndislik kimi ixtisas istəyən insanlar yəni vaxt itirmədən qoşulsunlar. Dediyimiz kimi artıq aprel ayında imtihanlar olacaq. Yəni çox az vaxtımız qalıb, biz o zaman çatdıra bilərik. Hətta siz qeyd etdiniz ki, 2 il lazımdır, amma indi deyək ki, hazırlaşmayıblarsa 1 ilə var mı sürətləndirilmiş proqramınız? Sürətləndirilmiş proqram biraz səmi olaq hər insana xitab edə bilmir. Bəli, potensialı, yalnız potensialı olan abituriyentlər. Ona görə həqiqətən də 11-ci sinif artıq gecikmiş, sayılmış, sayılır demək olar, amma heç vaxt gec deyil. Yenə də nə qədər də məşğul olsalar düşünürəm ki, imtihana girə bilərlər. Biz yenə dönəcəyik, Səxavət bəylə söhbətimizi davam etdirəcəyik. Nəbi bəy, neçə ildir bu işinə məşğulsuz? Yəni, təcrübəniz nə qədərdir? 10 ilə yaxın. 10 il az müddət deyil, kifayət qədər təcrübədir. Türkiyədəki universitetlərin gəlin reytingləri haqqında danışaq. Çünki Səxavət bəy qeyd etdi ki, yaxşı universiteti qazanmaq üçün məhz bu imtihanlar verilməlidir. Yəni, bu reyting nə deməkdir? Reytingə görə nə müəyyən olunur? Sonra bu diplomların təsdiqinə mi təsir edir? Yoxsa iş tapmağa mı? Yoxsa orada abituriyentin aldığı, tələbənin aldığı təhsilə mi? Nəyə təsir edir bu? Universitetin reytingi dünya səviyyəsində universitetin özünün qazandığı prestij deyək və yaxud da məzun etdiyi universitetlər, tələbələrin məzun olduqdan sonra yerləşdiyi yerlərdir, təhsilin cüzdə olmağıdır və s. Buna görə dünya səviyyəsində universitetlərə reytingləri var. Yəni, bu, belə deyim, heç kim düşünməsin, reytingdə ilk 10, reytingdə ilk 100. Yəni, bu ilk 2000, ilk 1000, ilk 500, yəni bu səviyyədə ölçülür. Türkiyə universitetlərinin bir, mən isim verərək deməyəcəm, çox universiteti var ki, ilk 500 reytingdə yer alır. Bunun diplomların təsdiqi ilə bir əlaqəsi yoxdur. Türkiyə dövlət universitetlərinin Azərbaycanda tanınır və təsdiq olunur. Onda bir problem yoxdur. Sadəcə, ola bilər ki, valideynlərdə bir çaşqınlıq olur, hansısa bir tələbə gedir, təhsil almır, təhsilini yarımçıq qoyur, qayıdır və müəyyən bir informasiya kimi formalaşır ki, onun diplomu burada təsdiq olunmadı. Amma Azərbaycan Türkiyə dövlət universitetlərinin, hətta səhv bilməmsə, özəl universitetlərindən də tanıdığı universitetlər var ki, yəni Azərbaycan tanıyır. Yetər ki, qaydalara əməl olunsun, orada dərslərdə iştirak olunsun. Yəni Azərbaycan Respublikasının qoyduğu qaydalar çərçivəsində və Türkiyə Cumhuriyyətinin qoyduğu qaydalar çərçivəsində gedib Türkiyədə təhsil alıb gələn hər hansı bir tələbə bakalavr dərəcəsini bitirmiş sayılır.
Yəni heç bir sıxıntı və problemlə problem yoxdur. Hansı istiqamətlər üzrə sizin şirkət vasitəsilə mümkündür təhsil almaq? Türkiyə, sonra? Bizim bu şəkildə deyim sizə, Türkiyə, Avropa ölkələri, yəni bunun içərisində var Almanya, İngiltərə, Polşa, İtaliya və s. Amerika universitetləri və Kanada'nın bəzi universitetləri. Yəni bu, yenə vurğuluyuram, burada atestatla mənasına gəlməsin. Çünki bu universitetlərin əksəriyyəti müəyyən, Səxavət müəllim vurğuladı, SAT imtihanı olmalıdır. Yəni SAT imtihanına hazırlaşmalıdır və onun balına uyğun olaraq biz tərcihlərdə köməkliyə eləyirik. Misal üçün, hansısa bir SAT balı, belə deyim, bizim kursumuzda tədris alan bir abituriyent SAT balı əldə edir və biz ona məsləhət görürük ki, bu SAT balı uyğun gəlir, misal üçün, Avropanın hansısa bir ölkəsinin hansısa universitetlərinə və yaxud da Türkiyənin hansısa universitetlərinə və yaxud da Amerika və yaxud da Kanada. Biz onları özümüz yönləndiririk. Yetər ki, şagirdlərimiz gəlsin, əgər xaricdə, yəni Amerikada, Kanadada, Avropada oxumaq istəyirlərsə, gəlsinlər, vaxt itirmədən 10-cu sinifdən, 9-cu sinifdən, hətta bizdə şagirdlər var, valideyni 8-ci sinifdən gətirir ki, qoyun bu 4 il sizin yanınızda, tam hazır olsun. Bilirsiniz niyə belə olur, Nəbi bəy? Çox üzr istəyirəm, sözünüzü kəsirəm. Bayaq Səxavət müəllim bunu qeyd etdi, çox gözəl qeyd etdi. O, bir il müddət hər kəsə şamil oluna bilməz. Çünki hər kəsin, hər uşağın bir gücü, potensialı qavrama qabiliyyəti var. O, gətirən valideyn bilir ki, bunun uşağı bir ilə bir şey öyrənə bilməyəcək, dörd ilə. Onu fərdi olaraq, yəni, bəli. 8-ci, 9-cu sinifdən gələn şagirdi, biz hər il o proqramı bitiririk. 9-cu sinifdə və yaxud da 9-da gəlib, 10-cu sinifdə yenə sıfırdan başlayırıq. Yaddan çıxmasın deyəmi, yoxsa necə? Xeyr, yəni proqram o şəkildədir ki, biz bu, ümumiyyətlə, SAT və yaxud da YÖSTə hansı fənlər, hansı sual tipləri və s. nələr varsa, hamısını bitiririk bir il ərzində. Növbəti il sıfırdan bir daha, heç sanki biz bu tələbə şagirdlə məşğul olmamışıq. Yəni bunu niyə belə edirsiniz, mən bunu bilmək istəyirəm. Biz deyirik ki, yaxşı bal yıxsınlar. Yadda qalsın deyə, təkrar. Yəni bunu Səxavət müəllim bəli dedi, mən də özüm elə təxmin elədim. Yəni bir sözlə, mən sizin söylədiklərinizdən bir şey başa düşdüm ki, xaricdə təhsil almaq belə göründüyü kimi asan bir şey deyil. Sadəcə atistatımı götdüm, getdim xaricdə təhsil aldım. İstədiyiniz o nəticəni yaxşı yerlərə gəlmək üçün, demək ki, əziyyət çəkib o kurslardan keçmək lazımdır. Düzdür, atistatla qəbul edənlər də var, bilirəm ki, var. Biz özümüz də atistatla tələbə göndəririk. Yəni, verilişin əvvəlində də bu haqda danışdıq. Atistatla göndərilir tələbə. Sadəcə, siz necə vurguladınız, yəni, universitet reytingləri məsələsi var. Yəni, bir valideyn 9-cu sinifdən övladını bizə əmanət edirsə, o valideyn, misal üçün, valideyn var, deyir ki, yəni, mən qoyuram bunu bura, mən istəyirəm bu uşaq YÖSTdən, misal üçün, 95-in üstündə yıxsın və, belə deyim də, əlini göstərdiyi universitetin tibb fakültəsinə qəbul olsun. Məncə, bax, çox qeydiyyədə dediniz, tibb fakültəsi də çox önəmlidir ki, onu hansı universitetdə tələbə onu keçəcəkdir. Yəni, ona görə yöz edilir. Yəni, bu o mənəyə gəlmir ki, atestatla olmaz. Sadəcə, atestatla olur, biz də göndəririk, göndərən digər kurslar da var. Valideynlər sadəcə biraz diqqətli olmalıdırlar o qədər. Vaxtı qaçırmamaq şərti ilə ki, bir il ola bilər ki, azlıq eləsin, amma kiminsə üçün ola bilər ki, bu normal bir vaxt olsun. Səxavət müəllim, sizin kursunuz pandemiya şəraitində dərsləri ənənəvi qaydada davam etdirməyə hazırdırmı? Çünki bilirsiniz ki, müəyyən şərtlər altında qaydalar var ki, ona riayət olunmalıdır. Bəli, biz artıq o göstərilən qaydalara tanışıq. Təxminən 8-10 nəfərlik qruplarla qaydaları... Maska taxılmaq. Bəli, maska taxılmaq və müəyyən ara məsafəsi saxlamaqla dərsdə partiyaların arasında... növbəti həftədən dərslərimizə başlamağa tam hazırıq. Axın daha çox hansı universitet və ya hansı ölkəyədir? Daha çox Türkiyə. Daha çox Türkiyədir. Nəyə görə düşünürsünüz ki, belədir? Milli mənəvi dəyərlərimizin bir-birinə yaxın olmağı, dilimizin bir-birinə yaxın olmağı, yəni bu tip şeylər... Təhsil haqqılar necədir orada? Təhsil haqqıları ucuzdur, baha deyil. Yəni, dövlət universitetləri Türkiyədə, mən rəqəm deməyəcəm, amma Azərbaycan vətəndaşının ödəyə biləcəyi bir səviyyədə ucuzdur.
Yani, bir de maraqlıdır ki, dərslər hansı dildə keçirilir? Məsəl üçün, siz burada Azərbaycan dilində tədris edirsiniz, amma dediniz SAT-də deyəsən ingilis dilində. Bəli, SAT ingilis dilindədir. YÖS dərsləri fərqi yoxdur, yəni daha çox Azərbaycan dilində çalışırıq, tədris edirik. Şagird əgər Türkiyəni seçirsə, orada iki ehtimal var. Ya türkcə dərs qazana bilər, istədiyi ixtisasın türkcəsini və ya ingilisçəsini qazana bilər. Türkcəsini qazanırsa problem yoxdur, TSC imtihanına girir. Türkçə yetərlik sınavı, sertifikat alır, gedir birinci kursuna davam edir. Yox, əgər qazandığı, tutaq ki, elektrik-elektronik mühəndisinin ingilisində qazanıb, onda şahid gedir ya IELTS nəticəsi olmalıdır ki, birinci kursa davam edəsin və ya gedib universitetdə daxili imtihana girməlidir. Əgər imtihana aşırsa, birinci kursdan davam edir. Əks təqdirdə bir semestr hazır oxumaq məcburiyyətində qalır. Bir də Nəbi bəy, belə bir fikir formalaşıb Türkiyə universitetlərini seçənlər arasında ki, hə, qəbul olmaq asandır, amma oxumaq çox çətindir. Belə bir şey varmı həqiqətən? Yəni, Türkiyədə oxumaq çox çətindir, universitetdə oxumaq. Yəni, bilsiniz nə mənada? Oxumaq o mənada ki, yəni, dərslər çox ağırdır, dil bariyeri. Yəni, biz deyirik ki, bizim dilimiz eynidir, amma deyirlər ki, yox, kitab dili ilə belə danışdığımız dili, belə bir problem yaşanıb mı sizin tələbələriniz arasında? Yəni, birinci kursda müəyyən çətinliklər çəkə bilir tələbələr, amma birinci kursdan sonra o etabı keçirlər, yəni, sıxıntı olmur. O TYS, Səxavət müəllim dediyi TYS, Türkçə yetərlik sınavı, yəni Azərbaycan dilini bilən bir şagird 2 ay hazırlaşmaq, yəni yetərli olur ki, o sınavdakı barajı keçə bilsin. 70 bal yığmalıdır, 72 keçməlidir və bu bizim əksər, yəni bütün tələbələr keçir. Yəni, keçir, Rus, yəni bu sizi qorxutmasın. Azərbaycanda Rus bölməsi oxuyan şagirdlər biraz çətini çəkə bilir. Aha, amma belə keçir. Onlar da keçir, yəni o çox, çox çətinlik olmur. Yəni, bu bilirsiniz, çox var abituriyentlər gedib Türkiyədə təhsil almaq istəyənlər qeyd edirlər ki, orada qəbul olmaq asandır, amma oxumaq çətindir. Demək ki, belə bir şey yoxdur. Yəni, bizim əgər rus dilini, ingilis dilini öyrənə biliriksə, türk dili bizim dilimizin demək olar ki, eynisidir, bir fərqlər var təbii ki. Amma onu qavramaq daha asandı olar. Ona görə bu bariyerdən qorxub geri çəkilməyin. Yəni. Düz buyurursunuz. Biz bir neçə valideynlə bu mövzuda, daha doğrusu bütün valideynlərlə danışırıq bu mövzuda. Yəni bizim Türkiyəyə və yaxud da xarici yönləndirdiyimiz tələbələrin valideyninə biz bir neçə dəfə soruşuruq. Bu şagird orada təhsil alacaqsa göndərin, oxuyacaqsa göndərin. Çünki praktik olaraq gördüyümüz müəyyən tələbələr var, olur ki, ikinci kursdan sonra, çünki gedən tələbələrin əksəriyyəti ingilis dili bilir, rus dili bilir, Azərbaycan dili bilir, türk dili bilir, türkcəsini bilir və bu onlara imkan yaradır ki, orada işləsinlər, çalışsınlar. Bu bütün tələbələrə aid deyil, amma müəyyən tələbələr hiss olunur ki, çalışmağa başladıqdan sonra universitet haqqında biraz daha az düşünməyə başlayırlar və bunların universitetin gec məzun olmaqlarına səbəb olur. Biz bunu valideynlərə deyirik ki, yəni, əslində, Azərbaycandakı universitetdə oxumaq da çətindir, asan deyil. Sadəcə burada olan tələbələr valideyn nəzarətində daha kontrollu oxuyurlar. Bilirlər ki, bir tək dərslərə yönəlməlidir. Bəli, daha kontrollu oxuyurlar, amma gedən tələbələr bəzən valideyn nəzarətindən yayına bildikləri üçün müəyyən zaman dərsdən yayına bilirlər. Çətinlik ondan qaynaqlanır. Çətinlik dərslərin çətinliyindən qaynaqlanmır. Dərs mən belə deyim də, riyaziyyat Azərbaycanda da riyaziyyatdır, Türkiyədə də riyaziyyatdır. Yəni, riyaziyyatda Türkiyə gedəndə riyaziyyat çətinləşmir. Və yaxud da Azərbaycanda qalandır riyaziyyat çətinləşmir. Bəli, oxumaq istəyən insan hər yerdə oxur. İstər Azərbaycan olsun, istər Türkiyə olsun, istər digər ölkələr olsun. Amma düzdür, insan həyatını keçindirməsi üçün mütləq işləməlidir. Amma onun da öz vaxtı, öz məqamı var. Biz təhsil almasaq, müəyyən bir savad, bilik, bacarığa yiyələnməsək, bizim işimiz mütləq yarımçıq qalacaqdır. O, dediyiniz kimi tələbə gedir, əgər dərsləri buraxıb işləyirsə, çalışırsa, onun o işi çox uzaq getməyəcəkdir. Çünki o axı bir professional şəkildə çalışmalıdır, professionallığı olmalıdır. Amma düzdür, müəyyən səbəblərdən ola bilər. O dərslərini edəndən sonra, əgər onun o gücü ona imkan verirsə ki, dərslərdən sonra çalışa bilər, bəlkə də bunu edə bilər. Amma dərsləri buraxıb çalışmaq o düzgün bir şey deyil həqiqətən. Belədir mi? Yəni, razılaşırsınız. Tamamilə sizə razılaşırsınız.
Səxavət bəy, deməli, çox bizim verilişimizin də az vaxtı qalıb. Birinci gündə dərslərə başlayırsınız. Tərəddüd içərisində olanlar var. Onlara nə demək istəyirsiniz? Ki, haranı seçək, necə deyək? Artıq seçim burada olundu, imtihanlar verildi. Amma universitetlərlə bağlı, YÖS, ALES, SAT seçsinlər mi? Dəyər mi? Bu biraz zövq məsələsidir, biraz istək məsələsidir, biraz bilmirəm. Fərqli şeylər var da, yəni müdaxilə mənim bilməmə qədər düzgünlər, amma biz Marmara Akademi olaraq, yəni biz normal riyazi təhsil, məntiqi təhsil, ingilisində təhsil verməyə hazırıq və biz bunun ancaq sözünü verə bilirik. Yəni biz bizi seçənlərə söz verə bilirik. Yəni, seçim şansını insanların öz üzərinə buraxırsınız. Sadəcə deyirsiniz ki, biz şərait yaratmışıq, seçim sizindir. Təbii ki, hər kəs öz daxilinə, öz istəyinə və ya öz gələcəyini necə görürsə, o cür planlaşdırır və o cür gedir. Mən təşəkkür edirəm ki, gəldiniz. Buradan xaricdə təhsil almaq istəyənlər üçün də məlumatları verdiniz. Hörmətli tamaşaçılar, bir daha xatırladıram ki, siz də Marmara Akademidə YÖS, ALES, SAT proqramları üzrə dərslər alıb və o proqramları yaxşı mənimsəyib, yaxşı universitetlərə qəbul olmaq istəyirsinizsə, Marmara Akademini seçə bilərsiniz və xaricdə təhsil almaq istəyənlər də attestatla da, yəni müraciət edib, həmin şirkət vasitəsilə gedə bilərsiniz. Sağolaşıram sizinlə, bir daha xatırladıram ki, studiyamızın qonaqları Marmara Akademinin direktoru Nəbi Hüseynov və YÖS, ALES, SAT dərsləri üzrə mütəxəssis Səxavət Məmmədova idi. Bugünlük də bu qədər. Sabah yenə görüşərik. Hələlik. Təhsil almaq istəyənlərin nəzərinə. Marmara Akademi sizlərə Türkiyədə dövlət universitetlərinə attestatla qəbul imkanını təklif edir. Bundan başqa, mərkəzimizdə Türkiyədə bakalavr təhsili YÖS imtihanlarına hazırlıq üçün qeydiyyat başladı. Uğurlu nəticə üçün doğru olanını seçin. Əlaqə nömrələri 012-595-2080, 070-280-17-81.